Dördüncü kurs tələbələrinin ali məktəbi bitirməsində ilə bir sıxıntı olmayacaq. Bu sözləri Təhsil Nazirinin müavini Məhəbbət Vəliyeva Yeni TV-yə açıqlamasında deyib. Bildirib ki, buraxılış kursunda oxuyan tələbələr fevral ayından itibarən təcrübə sahələrində praktikada olurlar. Aşağı kurs tələbələrinin digər kursa keçməsi məsələsində isə rektorlarda yaranmış vəziyyəti qiymətləndirərək bu barədə müəyyən müzakirələr aparır. Yəqin ki, hər bir ali məktəbin rəhbərliyi öz kontingentinə bu barədə ətraflı məlumat verəcək.